Assalomu alaykum, hurmatli qo'shqi birota sadan podpisichilar. Bugun 6 dekabr 2022 yil. Havo qizib boshladi, xudo shukr. Qo'shqi birota sadada yana navbatdagi Bobulda musatildi, 19-cı ildə işləb çıxarılan bir tanə mənəsəsi var. Maşınımızın baxası 120 milyon oldu. Nax bula, güllərə verdi. Yaxşı güllərə minin xayrını görün. Razı olun. Rahmet. Gələ verəsəyinə maşınlarımız köp. Xoş köpürdə.